Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bakı yolunda ölənlər var. Azərforum xəbər verir ki, Report Əun Aran Bürosunun məlumatına görə Hacıqabul rayonunda baş verən yol qəzasında 2 nəfər ölüb. Hadisə Bakı-Qazax magistralının rayon ərazisindən keçən hissəsində qeydə alınıb. Belə ki, minik avtomobilinin yük maşını ilə toqquşması nəticəsində 2 nəfər dünyasını dəyişib. Hazırda ölənlərin şəxsiyyəti dəqiqləşdirilir. Faktla bağlı araşdırma aparılır.